Salam əzizləyicilər, hər birinizi xoş gördük. Bu günlərim almalı, darçınlı kurabiyələr hazırlayacağıq. Bunun üçün bizə 4 stəkan un lazımdır. 3 xörək qaşığı kərəyağ lazımdır. Əvvəlcə unla yağımızı ovuntu şəklindən salırıq. Bununla yağımızı olduqdan sonra üzərinə stəkan yarım şəkər tozu əlavə edirik. Bir ədəd yumurta əlavə edirik. Bir çay qaşığı maya əlavə edirik. Və süd əlavə edib xəmirimizi yoğururuq. Artıq xəmirimiz hazırdır. Bizim belə xəmirimiz olunmalıdır. İndi isə keçək içliyini hazırlamağa. Əzizləyicilər, indi isə içliyi üçün alma götürmüşəm. Sarı şirin alma olmalıdır. Bu almaları rəndədən keçirdirik. Əzizləyicilər, budur artıq almalarımı rəndədən keçirdim. Üzərinə 1 stəkan şəkər tozu əlavə edirəm. Və 2 xörək qaşığı darçın əlavə edirəm. Əzizləyicilər, bunların hamısını bir tavamıza əlavə etdikdən sonra qazın üzərində almamızı şəkər tozuna darçınla bir yerdə bişiririk. Artıq almalı darçınlı almalarımız bitirimiz göğsüz qaynır. Qazımızın üzərindədir. Bişirlər. Tam suyu çəkilsin. Bişəndən sonra altını söndürəcək. Artıq içliyimiz hazırdır. Bişdi. İndi isə xəmirimizi götürmüşəm. Kündələrə ayırıram. Altına un səpək. Yapışmasın. Kündələrə ayırıq. Artıq xəmirlərimizi kündəliyirəm, kəsdim. Xəmirin içini mən sizə göstərmək istəyirəm. Görün, içi xəmirimizin içi necə diş-dişdir. Bax, bu cür olmalıdır. Görürsünüz xəmiri. İndi isə bunları əlimizlə kündəliyirik. Kiçik ölçülü bizə kündələr lazımdır. Bu cür. Artıq kündələrimizin hər birini kündələdim. Bizim bu qədər kündələrimiz alındı. İndi isə kündəmizin bir dənəsini götürürəm, yayıram. Xəmirimizi bu ölçüdə yaydıqdan sonra bıçaq vasitəsilə xəmirimizi bir tərəfdən belə kəsirik. Xəmirimizi bir tərəfini kəsdikdən sonra bu kəsmədiyimiz tərəfə içliyimizdən əlavə edirik. İçliyimizi hər tərəfinə eyni qaydada bu cür yaydım. Yaydıqdan sonra bu hissədən belə gətiririk. Belə bağlayırıq. Gördüyünüz bu şəkildə görürsünüz. Bu şəkildə hazırlayırıq. Artıq kurabiyələrimizin hər biri hazırdır. 2 lis bizim kurabiyəmiz alındı. İndi isə bu kurabiyələrimizi yerləşdirək 180 dərəcəli sobamızda bişsinlər. Artıq almalı darçınlı kurabiyələrimiz hazırdır. Bişdilər. İndi isə mən bunları serviz edin. Süfrəmizə təqdim edin. Görün necədir. Artıq mən şirniyyat qabımızın içərisinə yığmışam. İndi isə mən bunların üzərinə şəkər kirşanı əlavə edirəm. Şəkər kirşanı əlavə etməsəz də gözəldilər. Əzizləyicilərim, artıq serviz etdim. Süfrəmizə təqdim edirəm. İndi isə istəyirəm, iç görüntüsünü də sizlərlə paylaşım. Baxın, görün necədir bizim.
Almalı darçınlı baxa bilərsiniz. Çox ləzzətli, gözəl. Baxın, alt hissəsinə də baxın. Çox gözəl bizim kurabiyələrimiz alındı. İnanın, ətri evi bürüyübdü. Darçının ətri çox ləzzətlidir. Görürsünüz, yumuşaq. İç görüntüsünə də baxın. Almalarımız, darçınımız, baxa bilərsiniz, yup yumuşaq, ləzzətli, ağızda dağılan bizim kurabiyələrimiz alındı. Əgər bəyəndinizsə, sizlər də hazırlayın, sizlərə də nuş olsun, bizə də dəstək olmağı unutmayın, abunə olun, bəyən düyməsini basın, hər kəsin qarşısına çıxsın. Artıq dərəcədə xahiş edirəm ki, videolarıma baxanda axıra kimi baxasız. Saat baxışımız düzəlməlidir. Bunun üçün sizin sona kimi videolarımızı izləməniz mütləq lazımdır. Çox sağ olun, təşəkkür edirəm.